Salam əziz uşaqlar, mən Günel Məmmədova. Bu gün 3-cü sinif Azərbaycan dilindən növbəti mövzumuz qeybət mövzusudur. Uşaqlar, gəlin oxuyaq. Sonra isə e, qeybət etdərik yox, biz qeybət etmərik, biz söhbət edərik. Aha. Qeybət. Bir adam müdrik qocanın yanına gəlib deyir: "Fonki sənin haqqında pis sözlər dedi." "Nə vaxt? Bu gün. Harada? Öz evində. Sonun evində nə edirdin?" ziyafət verirdi, məni də dəvət etmişdi. Nə yedin? 8 növ yemək var idi. Hamsından da yedim. Qoca deyir, "8 növ yeməyi qarnına sığışdırmısan, bu bir sözü niyə qarnına saxlaya bilmədin?" Akif Mehmet yazıb bu hekayəni. Çox müdrik qoca imiş. Demək, əsərin mövzusu və ideyası. Bəzən oxuduğumuz və dinlədiyimiz bir mətnə bağlı sualşurlar. Bu əsərdə nədən danışılır? Bu suala cavab verərkən əsərin mövzusunu anlatmış oluruq. Məsələn, bu əsərdə bu əsərdə səyahətə çıxmış iki dostun macəralarından danışılır. Bu əsəri oxuyub hansı nəticəyə çıxdın? Sualına cavab verərkən əsərin ideyasını, yəni əsas fikrini anlatmış oluruq. Məsələn, əsərdə müəllif demək istəyir ki, Dostlar bir-birinə sədaqətli olmaladılar. Əsərin ideyası müdrük fikri atalar sözü ilə ifadə oluna bilər. Uşaqlar baxın, əsas ideya yəni deyəndə əsəri oxuyub nəyə başa düşdüz, yəni müəllifin sizə nəyə çatdırmaq istədiyini, nəyə başa düşdüyünüzü onu ıı, başa salırsınız. Bəzən ideya atılar sözüylə də ıı, verilə bilər. Məsələn, ıı, zəhmət zəhmətkeçlik haqqında ola bilər. Məsələn, zəhmətkeçlik haqqındadır. İdeyası da odur ki, bağa baxarsan bağ olar, ıı, baxmazsan dağ olar ıı, vermiş ola bilərlər. Sonra düşün və cavab ver. Hansı bənddə qeybət əsərin ideyası, hansında mövzusu verilib? Gəl oxuyaq. Hansı ideya da, hansı mövzu? Müdrük qoca ilə bir adama söhbəti. Uşaqlar, baxın, bu onun onun demək nə oldu? Mövzusu verilib. Müdrük qoca ilə onun bir adama söhbəti. Söz gəzdirmək yaxşı hərəkət deyil. Artıq uşaqlar bura da ideya var. Bizə çatdırmaq istədiyi fikirdir. Ona görə də söz gəstirmək yaxşı hərəkət deyil. Bu oldu Əsə qeybət əsərinin ideyası. Biz dediyax, idea, ə, də deyək axı ideya atalar sözüylə də verilə bilər. Mövzumuz çox balaca imiş. Bugünkü onda mövzumuz bu qədər. Mən də gedim növbəti videonu çəkim. Görüşərik, hələlik.